uşaq seriallarına çəkilən aktrisa Pornhub şirkəti tərəfindən mükafatlandırılacaq. Uşaq yaşlarında modellik edib, sonradan müğənnilik və aktrisalıqla məşğul olan Bella Thorne Pornhub şirkəti üçün əxlaqsız videolara çəkilmək qərarına gəlib. O, Her və Him adlı porno filminə görə oktyabr ayının 11-də mükafatlandırılacaq. Qeyd edək ki, Bella bir müddət əvvəl, əgər pornonun narahatlıq verdiyini düşünürsünüzsə, yanılırsınız. Çünki problem sizdədir. Başqa insanların pornodan həzz almasına mane olmayın. Sözləri ilə gündəm olub.